günlər, vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Əvvəlcə anonslar. Bugün silahlı qüvvələr günüdür. Rəşadətli Azərbaycan ordusunun 106 illiyə münasibəti ilə hərbçilərin yürüşləri, orkestrlərin nümunəvi çıxışları təşkil olundu. Qəzzada hər 5 nəfərdən biri kəskin qida çatışmazlığından əziyyət çəkir. Ümumdünya Səhiyyə Təşkilatı yüksək aclıq riski ilə bağlı xəbərdarlıq etdi. Koreya yarımadasında gərginlik səngimir. Şimali Koreya Yapon dənizinə ballistik raket atdı. Küləkli hava sabah səhərədək davam edəcək. Əhali diqqətli olmağa çağırıldı. Heydər Əliyev Beynəlxalq Aeroportunda Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevə İtaliyanın Leonardo şirkətinin istehsalı olan C-27J Spartan tipli hərbi nəqliyyat təyyarəsi təqdim olunub. Tədbirdə İtaliyanın Müdafiə Naziri Guido Crosetto, İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirinin müavini Edmondo Cirielli, Leonardo şirkətinin prezidenti Stefano Pontecorvo iştirak ediblər. Bununla bağlı reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Bugün Azərbaycan Silahlı Qüvvələri günüdür. Prezident İlham Əliyev sosial media hesablarında bugün münasibəti ilə paylaşım edib. Prezident İlham Əliyev Azərbaycanın milli qəhrəmanı adı verilən Natiq Qasımovla bağlı da paylaşım edib. Birinci Qarabağ müharibəsində xüsusi qəhrəmanlıq nümayiş etdirən Natiq Qasımova dövlət başçısının ötən gün imzaladığı sərəncamla Azərbaycanın ərazi bütövlüyünün qorunub saxlanılmasında xüsusi xidmətlərinə və döyüş tapşırığını yerinə yetirərkən göstərdiyi şəxsi igidliyə görə Azərbaycanın milli qəhrəmanı adı verilib. Birinci vitse-prezident Mehriban Əliyeva 26 iyun Silahlı Qüvvələr günü münasibəti ilə rəsmi Instagram səhifəsində paylaşım edib. Paylaşımda deyilir, bütün hərbi qulluqçularımızı və veteranlarımızı təbrik edirəm. Allah vətən uğrunda həlak olmuş şəhidlərimizə rəhmət eləsin. Uca Tanrı doğma Azərbaycanımızı daim qorusun. Bugün silahlı qüvvələrimiz 106 illiyini qeyd edir. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının qərarı ilə ilk nizami hərbi hissə Əlahiddə Korps yaradılıb. Ümumili lider Heydər Əliyevin 1998-ci il 22 mayda imzaladığı fərmanla 26 iyun silahlı qüvvələr günü elan olunub. Prezident İlham Əliyev ordu quruculuğu sahəsində Ulu Öndərin strateji siyasətini uğurla həyata keçirib. Bura Azərbaycanda müasir hərbi sənaye kompleksinin yaradılması, silahlı qüvvələr üçün kadr hazırlığının təkmilləşdirilməsi prosesi daxildir. Silahlı qüvvələrin yaradılması günü artıq 4-cü ildir ki, böyük zəfərlə qeyd olunur. 2020-ci il sentyabrın 27-sində Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə ordumuz işğal altındakı Qarabağ və Şərqi Zəngəzuru azad etdi. 2023-cü ilin sentyabrında isə bir günlük antiterror tədbirləri nəticəsində erməni separatizmi məhv edildi və Azərbaycan dövlətinin suverenliyi tam təmin olundu. Qələbə əhval ruhiyyəli silahlı qüvvələr günümüz mübarək. Silahlı qüvvələr günü təntənə ilə qeyd olunur. Bakıda və bir sıra bölgələrdə hərbi qulluqçuların yürüşləri, orkestrlərin nümunəvi çıxışları təşkil edilib. Bakıda yürüşlər 5 marşrut üzrə keçirilib. Sakinlər yürüşü maraq və qürurla izləyiblər. Həmin görüntüləri təqdim edirik. Azərbaycan Silahlı Qüvvələrinin yaranmasından tam 106 il keçir. Bu münasibətlə Müdafiə Nazirliyinin hərbi orkestr və hərbi qulluqçuları Bakıda nümunəvi çıxışları təşkil edilir. Kadrlardan da gördüyünüz kimi Müdafiə Nazirliyinin hərbi orkestr eləcə də şəxsi heyəti Bakı şəhərin küçələri ilə hərəkət edirlər. Mən vurğulamaq istəyirəm ki, Azərbaycan Silahlı Qüvvələri 26 iyun 1918-ci ildən yaranıb və o ildən bugünə dək Azərbaycanın müstəqillik, ərazi bütövlük və toxunulmazlıq uğrunda bir sıra qəhrəmanlıqlara nümunə edib və birbaşa iştirak edib.
Yürüyüşdə iştirak edən hərbi orkestr və hərbi qulluqçuları Bakı sakinləri də müşahidə edir. Onlar Azərbaycan Silahlı Qüvvələrinə öz dəstəyini ifadə edirlər. Fərəhlənirəm. Azərbaycanla, bax belə oğullar var, qorudu bizi, adımızı təmizlədi, qalanlara da Allah rəhmət eləsin, qazilər mənim oğlum da qazidir. Bu böyük bayramdır, hər şey çox möhtəşəm keçir, hər kəsi təbrik edirəm. Biz ordumuzla fəxr edirik. Bizim ordumuz qəhrəman ordudur. Torpağımızı azad edən ordudur. Hər birimiz bugünlərin biz hər bir əskərimizin, soldatımızın arxasındayıq. Müdafiə naziri general-polkovnik Zakir Həsənov Azərbaycan televiziyasına müsahibəsində silah sənayesinin inkişafı barədə məlumat verib. Nazir qeyd edib ki, hədəf yaxın gələcəkdə öz tələbatımızı azı 70% təmin etməkdir. Bütün dünyada indi təəssüflər olsun ki, hamısı silahlanır. Bilirsiniz, əgər biz müqayisə eləsək 5 il bundan qabaq, indiki vəziyyəti tam fərqli vəziyyətdir. Buna görə artıq biz bu ərəfəyə hazırlıqlı gəlmişik. Bizim imkanımız var ki, azı 70% öz imkanlarımızı təmin edək. Bizim məqsədimiz ondan ibarətdir ki, bunu daha da yüksək səviyyə qaldıraq. Bu, atıcı silahlardan söhbət gedir. İndi də biz vəzifə qoymuşuq ki, digər mərmilərlə, raketlərlə özümüzü təmin edək. Bu istiqamətdə işlər gedir. Mən sizə əmin edim ki, cənab prezident hər bir sözün arxasında iş durubdur. Və bu istiqamətdə də böyük işlər gedir. Hətta mən deyim ki, Azərbaycan qarşısında elə vəzifələr qoyubdur ki, sevindirici haldır ki, inşallah biz ona da nail olacaq və ən müasir silah texnika ilə və sursatla özümüzü təmin edəcək. Sülh yaratma, davamlı inkişaf, ətraf mühitlə bağlı müzakirələr Şuşadan sonra Bakıda davam edir. Söhbət gənclər tərəfindən Gənclər üçün forumundan gedir. Beynəlxalq forumda ISESCO-ya daxil olan ölkələrdən 200-ə yaxın şəxs iştirak edir. Tədbir barədə ətraflı məlumatı birbaşa bağlantıda olan əməkdaşımız Rəhilə Rafiq qızından alacaq. Rəhilə, bugünkü müzakirələrə nələr daxildir, səndən öyrənək. Buyur. Bəli, Buy Yours for Yours beynəlxalq forum öz işini bugün Bakıda davam etdirir. Bilirsiniz ki, forumun açılış mərasimi dünən Şuşa şəhərində başlatmışdı. Bugün artıq forumun ikinci günüdür və Heydər Əliyev fondu, həmçinin ISESCO və İdman Nazirliyi, Gənclər və İdman Nazirliyi tərəfindən təşkil edilən bu forumda müxtəlif dövlətlərin yüksək vəzifəli nümayəndələri, qonaqları və ISESCO-ya daxil olan ölkələrdən 200-ə yaxın şəxs iştirak edir və qeyd etdiyim kimi, mərasim dünən Şuşada baş tutmuşdu və həmin mərasimdə bildirilmişdi ki, burada əsas məsələ İslam Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrdə gənclərin sülh şəbəkəsini genişləndirməkdir və kadrlardan da görürsünüz ki, iştirak edənlərin əksəriyyəti elə həm xarici, həm yerli gənclərdir. Tədbir 2 ildən bir fərqli ölkələrdə keçiriləcək və Şuşadakı forum öz işini qeyd etdiyim kimi bugün artıq Bakıda davam etdirir və burada qəbul edilən qərarlara uyğun olaraq gənclərdən ibarət qrup yaradılacaq və onlar öz fikirlərini rahatlıqla səsləndirə biləcəklər. Gənclərin iştirakı ilə panel müzakirələr, təqdimatlar keçiriləcək ilə hazırda da mədəni irs mövzusunda panel iclaslar keçirilir və dünyanın 4 qitəsindən gələn iştirakçılar Azərbaycanın zəngin multikultural tarixi və mədəniyyəti ali təhsil müəssisələri ilə yaxından tanış olacaqlar. Hələlik panel müzakirələr davam edir və təbii ki, növbəti efirlərimizdə də daha ətraflı məlumat verməyə çalışacağıq. Hələlik bizdən bu qədər. Buyurun, sözü yenidən sizə ötürürük. Təşəkkür edirik Rəhilə sənə. Davam edirik.
Dünyada baş verən hadisələrə də nəzər salaq. Qəzza zolağında 8 aydan çoxdur davam edən müharibə 37 mindən çox fələstininin həyatına son qoyub. Son məlumatlara görə İsrail ordusunun anklava indirdiyi hava zərbələri yenə də mülki əhali arasında itkilərə səbəb olub. Bu arada Ümumdünya Səhiyyə Təşkilatı Qəzzadakı humanitar vəziyyətlə bağlı həyəcan təbili çalır. Qəzza zolağında hər 5 nəfərdən biri kəskin qida çatışmazlığından əziyyət çəkir. Anklavda aclıq riski yüksək olaraq qalır. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusun yaydığı açıqlamada deyilir. Nə qədər ki münaqişə davam edir, Qəzzada aclıq riski yüksək olaraq qalacaq deyə qurum rəhbəri bildirib. Ghebreyesus vurğulayıb ki, yalnız döyüşlərin dayandırılması, humanitar yardımın maneəsiz və davamlı çatdırılmasının təmin edilməsi Qəzzada aclıq riskini azaltmağa imkan verəcək. Hərbi əməliyyatlarsa səngimir, yenə də mülki əhali arasında itkilər var. Əl-Cəzirənin məlumatına görə Beyt Lahiyə şəhərində yaşayış evinə aviazərbələr indirilib. Hava hücumu nəticəsində 4 nəfər həlak olub, 12 sakin yaralanıb. Dağıntılar altında qalanların axtarışları davam etdirilir. İsrail ordusunun Qəzzanın mərkəzi və cənubuna da zərbələr indirməsi ilə bağlı xəbərlər yayılıb. Əl-Cəzirə Qəzza şəhərində təxliyə mərkəzi Xan Yunisdə qaçqın düşərgəsinə zərbələr endirildiyini bildirir. Təfərrüatlar açıqlanmır. İsrail ordusu İordan çayının qərb sahilində də əməliyyatları davam etdirir. Cenində İsrail hərbçiləri ilə yerli müqavimət qüvvələri arasında qarşı durma qeydə alınıb. Vəfa agentliyinin məlumatına görə 5 fələstinli həbs edilib. Hebronda isə 11 nəfər həbs olunub. Ötən il oktyabrın 7-sindən bu yana İordan çayının qərb sahilində reydlər zamanı həbs olunan fələstinlilərin sayı 9000-i ötüb. Fərdə Abbasova, ATV Xəbər. Rusiya-Ukrayna müharibəsi də şiddətlənir. Rusiyanın nəzarətində olan Zaporojye Atom Elektrik Stansiyasında radiasiyaya nəzarət postu Ukrayna hərbçiləri tərəfindən atəşə tutulması nəticəsində məhv edilib. Mütəxəssislər stansiyanın yerləşdiyi ərazidə radiasiya vəziyyətinə nəzarət üçün bir sıra tədbirlər həyata keçirib. Ukrayna Silahlı Qüvvələri isə Odessanın atəşə tutulması barədə məlumat yayıb. Cənub Müdafiə Qüvvələrinin bildirdiyinə görə, Rusiya qoşunları Odessada mülki infrastruktura ballistik raketlə hücum edib. Sektorunda inzibati binaya ziyan dəyib. Xəsarət alan olmayıb deyə məlumatda bildirilir. Keniyada mübahisəli vergi islahatlarına qarşı etirazlar səngimir. Ölkənin 30-dan çox şəhərində 100 minlərlə insan küçələrə çıxaraq hökumət əleyhinə nümayişlər keçiriblər. Paytaxtda etirazçıların parlamentə daxil olması və həmçinin Nairobi şəhər şurasının binası yandırması ilə vəziyyət daha da gərginləşib. Ölkənin digər bölgələrində də hökumət binaları, ofislər, nəqliyyat vasitələri talan edilib və yandırılıb. Yerli mətbuatın məlumatına görə parlament üzvləri zirzəmi keçidləri ilə qaçmalı olublar. Polis nümayişçilərə qarşı göz yaşardıcı qaz və su şırnaqlarından istifadə edib. Həmçinin onlara atəş açıb. İlkin məlumatlara görə 13 nəfər həlak olub, 31 insan yaralanıb, 52 nəfər isə saxlanılıb. Ölkədə hökumət əleyhinə etirazlar fonunda fövqəladə vəziyyət elan edilib. Keniya müdafiə qüvvələri polisə dəstək olmaq üçün ölkənin müxtəlif yerlərində yerləşdiriliblər. Ölkə ərazisində hava şəraiti kəskin dəyişib. Temperatur 5-9 dərəcə inib. Bəzi rayonlarda yağıntılar leysan xarakterli intensiv olub. Leysan nəticəsində Qax rayonu ərazisindən axan Kürmüçaydan və Qəbələ rayonu ərazisindən axan Dəmirəparan çaydan sel keçib. Oğuzda güclü külək fəsadlar törədib. Küləkli hava sabah da davam edəcək. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqət tikililərdən, bina və elektrik lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin güclü küləyin baş verən yanğınların söndürülməsi zamanı yaratdığı çətinlikləri nəzərə alaraq, yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir. Yay fəslində insanların istirahət üçün çimərliklərə üz tutduğunu nəzərə alaraq xatırladırıq ki, güclü küləkli havada dənizə girmək təhlükəlidir. Bundan əlavə, intensiv yağıntıların səbəb ola biləcəyi sel və daşqınlardan qorunmaq üçün sel və daşqın təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə olunur. BMT-nin Ətraf Mühit proqramının icraçı direktoru Azərbaycana işgüzar səfər edib. Səfər çərçivəsində BMT rəsmisi Şirvan Milli Parkına gedib. Səfərin məqsədi nədir? Bu barədə təfərrüatlı məlumatı hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Vüsal Arif Soydan alacaq. Vüsal, eşidirik səni, buyur. Və
Bəli, BMT-nin ətraf mühit proqramının icraçı direktoru İngil Andersonun Azərbaycana işgüzar səfəri artıq bu gündən başlayır və onlar hazırda Neftçalada yerləşən xıllı balıq artırma zavodundadırlar və buradakı zavodun fəaliyyəti ilə yaxından tanış olurlar və burada onlara, qonaqlara buradakı illik istehsalla bağlı ətraflı məlumat verilir. Rəhbər heyəti eyni zamanda zavodun əməkdaşları tərəfindən dedim ki, buradan sonra qonaqlar Şirvanda yerləşən Milli Parkda olacaqlar, məhz orada da tanışıq olacaq. Daha sonra isə İdeya Heyvanlara Qayğı Mərkəzində fəal gənclərlə və eyni zamanda AIDA könüllərlə görüş baş tutacaq. Daha sonra isə qeyd edim ki, biz elə həmin prosesləri çalışacaq ki, sizə ötürək. Mənim isə bu saata çatdıracaqları bundan ibarət idi. Sözü yenidən sizə ötürürəm. Təşəkkür edirik Vüsal sizə, biz isə davam edirik. Müəllimlərin işə qəbul imtahanlarının vaxtı açıqlanıb. Test imtahanları ilə bağlı məlumat namizədlərin şəxsi səhifələrinə göndərilib. Bu barədə Təhsil İnstitutu məlumat yayıb. Test imtahanları 2-10 iyul tarixlərində 18 şəhərdə 39 imtahan mərkəzində təşkil olunacaq. Azərbaycan Texniki Universitetində məzun günü keçirilib. Bu il universitetin 2936 tələbəsi məzun adını qazanıb. Onların 1641-i bakalavr, 1295-i magistr pilləsi üzrədir. Təhsil müəssisələrini bitirənlər arasında 27 əcnəbi tələbə də var. Məzun gününə həsr olunan tədbir konsert proqramı ilə davam edir. Məzun günündə bizim tələbələrə çox ciddi bir arzularımız var. Bizim tələbələrimiz mütləq şəkildə yenilikçi olmalıdırlar. Onlar çətinliklərdən qorxmamalıdırlar. Eyni zamanda onlar ədalətli və etik qaydalara daim əməl etməlidirlər. Bizim tələbələrimiz həm sosial mühitdə, həm dövlətçiliyimizi, həm də cəmiyyətimiz üçün xeyirli olmağı qarşılarına məqsəd qoyublar. Bizim darzularımız bundan ibarətdir. Mən çox yaxşı qürur hiss edirəm. Hamıya da təşəkkür edirəm. Hamıya vətəndaşı da təşəkkür edirəm. Universiti də təşəkkür edirəm. Çünki hamıya o qədər mehərbanlıdır, səmimidir. Hamıya üçün mənim salam, çox təşəkkürlər. Səs sonundan da belli olduğu kimi çox həyəcanlıyam. Qrup yoldaşlarımın timsalında bütün məzunları təbrik edirəm. Onlara gələcək həyatlarında uğurlar diləyirəm. Hazırda tıxac istənilən meqapolisin qayğısıdır. Rusiya paytaxtı Moskvada bu problemin həlli istiqamətində yeni addım atılıb. 260-dan çox metro stansiyası müxtəlif ictimai nəqliyyatı olan Moskvada çay avtobusları da istifadəyə verilib. İstənilən fasilədə sərnişinləri çayda daşıyacaq yeni nəqliyyat növündən Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayev də istifadə edib və reportaj hazırlayıb izləyək. Şəhər nəqliyyatı kimi çay gəmiləri də Moskva üçün yeni deyil. 100 il əvvəl də Moskvada çay qayıqlarına minmək mümkün idi. Lakin uzun fasilədən sonra çay tramvayları yenidən şəhərin su yollarına qaytarılıb. Bu dəfə onlar prinsipcə yeni və elektriklə işləyəndir. Moskvanın soyuq qışının sınağından da keçən bu nəqliyyat növü il boyu istifadəyə hazırdır. Bu nəqliyyat növünün əsas üstünlüyü ekoloji təmizlikdir. Çünki dizel gəmilərindən fərqli olaraq, elektrik gəmiləri heç bir tullantı buraxmır və çay ərazisinin çirklənməsi riski yoxdur. Həmçinin, bütün su tramvaylarımız buzdan qoruma sinfinə aiddir və qışda Moskva çayında üzməyə imkan verir. Ümumiyyətlə, çay boyunca sahildən sahilə getmək təbii ki, rahatdır. Ona görə də çay boyu yaşayan və işləyənlər üçün yaxşı alternativdir. Əgər əvvəllər Moskva çayı sakinlər üçün bir növ maniyə idisə, şəhəri iki hissəyə ayırırdısa, indi əksinə birləşdirir. Aydındır ki, çay avtobusları metro və ya avtobuslar kimi kütləvi nəqliyyat növü deyil, lakin elektrik su nəqliyyatı növü kimi yenilikdir. Qeyd etmək lazımdır ki, elektrik gəmisinin dayanacaqları da kifayət qədər innovativdir. Diametri 10 metr olan üzən dayanacaqlarda istirahət yerləri, Wi-Fi, kafe və məlumat lövhələri yaradılıb və qeyd olunur ki, Rusiya paytaxtında bundan sonra 23 belə yanalma stansiyası istifadəyə veriləcək. Biz burada bütün gedişatı, çayın axınını və küləyin sürətini nəzərə alırıq. Qışda isə vəziyyət tamamilə fərqlidir. Buzdan uzaq hərəkəti nəzərə alırıq ki, heç bir ziyan olmasın və ən əsası təhlükəsiz olsun.
50 nəfərlik su tramvaylarının salonu, məlumat ekranları, USB cihazları, pulsuz Wi-Fi, skuter və velosipedlərin daşınması üçün yerlərlə təchiz olunub. Artıq Guinness-in rekordlar kitabına düşən Moskva üçün yeni olan nəqliyyat növü həm ekoloji cəhətdən təmizdir, həm də sərfəlidir. Moskva mərinin müavini Maksim Liksutov Azərbaycanda şəhər nəqliyyatının dinamik inkişafından danışaraq qeyd etdi ki, Moskva bu təcrübəni dost ölkə ilə bölüşməyə hazırdır. Mən özüm Bakı metrosunda bir neçə dəfə olmuşam. Stansiyalar keyfiyyətli və gözəldir. Azərbaycan prezidentinin şəhər nəqliyyatının inkişafına belə böyük diqqət yetirməsi çox xoşdur. Bu həm də vətəndaşlara qayğı və Bakının inkişafı deməkdir. Bakı müəyyən mənada meqapolisdir və şəhər nəqliyyatı inkişaf etmədən iqtisadi inkişaf mümkün deyil. Biz iqlim konfransında da iştirak etməyi planlaşdırırıq. Həmçinin bu nəqliyyat sistemi sahəsində təcrübəmizi bölüşməyə, birgə işləməyə hazırıq. Bir sözlə, Moskvanın mərkəzində il boyu həm şəhəri görmək, həm də Moskvanın bir nöqtəsindən digərinə çatmaq üçün əlverişli nəqliyyat vasitəsi hesab edilən şəhər gəmiləri həm Moskvalılar, həm də turistlər tərəfindən böyük maraqla qarşılanır və bunu nəzərə alaraq şəhər rəhbərliyi elektrik gəmilərinin həm dayanacaqlarını, həm də ümumi marşrutu genişləndirmək niyyətindədirlər. Zakir Musayev, Müşfiq Balayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Moskva. Sonda qaynar xəttimizi xatırladıram 051-511-1956-ya. Qarşılaşdığınız hadisə, mövzu, təklif iradlarınız barədə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız sizlər üçün 24 saat aktivdir. Hələlik bizdən bu qədər, əziz tamaşaçılar. ATV xəbəri izləməyə davam edin. Sağ olun, salamat qalın.